Əksəriyyətimiz toy zamanı dava-dalaşın, söz-söhbətin şahidi olmuşuq. Gah qohumlar musiqi sifarişi üstündə əlbəyəx olurlar, gah da bəyin dostları mübahisə edirlər. Əsasən də içkili qonaqlar bəlkə də özləri də istəmədən münaqişənin tərkibində olurlar. Mövzu ilə əlaqədar psixoloq Fərqanə Mehmanqızı Kanal 13-ə açıqlama verib. Adətən toylarda davalara yeniyetmələrin özlərini cəmiyyətdə göstərməsi, içkinin təsiri və bundan əlavə bəzi özgüvənsiz insanların dırnaq içində deyək, xətrinə dəyilən şeylərdir. Bu da cəmiyyətdə özün parlaq şəkildə göstərmək üçün mən beləyəm, mənim haqqım, mənim ədalətim var deyə göstərir. Adətən içkili insanlar biraz sərxoş halda hər şeyə ilişirlər, hər söz onları tez tutur və bu daxillərindəki əsl xarakterləri üzə çıxır. Və bu üzə çıxan xarakterlə də əsl münasibətləri üzə çıxır. Kimə necə münasibət bəsləyir, nədirsə və ondan bundan doğaraq o münasibəti göstərirlər. Biraz da yeniyetmələr ən çox da davalara səbəb olur. Biraz onların o yeniyetməli dövründəki egoları, mən kişiyəm prinsipi, biraz mənə əyri baxdın və yaxud da musiqini kəsdin. Bu kimi hadisələr onlara çox pis təsir edir. Sanki cəmiyyət onları aşağılayır. Sanki mən balacayam, sözüm keçmir. Buna görə də davalara səbəb olur, aqressiyaya səbəb olur. Bundan əlavə oynayanda eşitdiyimə görə, yəni bildiklərimə görə, gördüyümə görə oynayanda bir-birlərinə qolu dəyir, toxunur. Bu da onların aqressiyasına səbəb olur. Ümumiyyətlə, cəmiyyətdə bugün aqressiya çox artıb. Bu da özün təbii ki, içkili, sərxoş halda və yaxud da ayıq vaxtı özünü tam şəkildə göstərə bilir. Mən deyərdim ki, cəmiyyətin də biraz burada günahı çoxdur. Niyə? Cəmiyyət el qınağı deyə bir şey var. Əgər cəmiyyət dava salan toylarda prinsip aparan insanları el qınağına çəksə, onda onların xarakteri korreksiya olunmuş olur. Bəli, reaksiya olunmuş olur və onlar sabah yeni bir məclisdə el qınağından qorxub öz hərəkətlərini korreksiya edərlər. Buna görə də biz adətən biz deyirik ki, mənə cəmiyyətin fikri lazım deyil, mən özüm üçün yaşayıram, amma bu fikirlərin də müəyyən bir sərhədi olmalıdır. Biz cəmiyyətdə yaşayırıqsa, cəmiyyətin fikri biz üçün önəmli olmalıdır. Çünki cəmiyyət bizim hərəkətlərimizi korreksiya etməyimizə kömək eləyir. Bizi daha da olgun yaşa çatanda daha olgun hərəkət etməyimizə vadar edir. Ona görə də şəxsiyyət cəmiyyəti, cəmiyyət də şəxsiyyəti yaradır. Buna görə də çox önəmlidir. Ay, mənim qardaşım toyda dava etdi, nə olsun qardaşımdır, bununla mənim mübarizə apara bilmərəm, filan şey, fikirlər elə yaradır, yeni bir toyda davanı, yeni bir narahatçılığı yarada bilir.